Daxili İşlər orqanında növbəti təyinat olub. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən polis polkovniki Samir Həsənov Səbail rayon polis idarəsinin 8-ci polis bölməsinin reisi vəzifəsinə təyin olunub. O, ötən günlərdə Gəncə şəhər Nizami rayon polis şöbəsinin reisi vəzifəsindən azad olunaraq Sərəncama götürülmüşdü. Qeyd edək ki, Samir Həsənov Azərbaycanın milli qəhrəmanı, ehtiyatda olan general leytenant Rövşən Əkbərovun bacısı oldu.